Bakı Bərpa Mərkəzi 2018-ci ilin noyabr ayından etibarən sizlərin xidmətinizdədir. Mərkəzimizdə fizioterapiya, reabilitasiya, travmatologiya, endokrinologiya, dietologiya, otolaringologiya, nevrologiya, neyrocərrahiya, psixoterapiya, kardiologiya, evdə tibbi xidmət, Türkiyə, Avropa, Amerikadan gəlmiş yüksək ixtisaslı həkimlər tərəfindən icra olunur. Həftənin cümə günü keçirilən konsiliumda uzman doktorlarımız Vüsal Mahmudov, Fərhad Verdiyev, Kamil Eyvazov iştirak edirlər. Həkimlərimizə güvənərək etibar edə bilərsiniz. Bakı Bərpa Mərkəzi, sağlamlığınızı bizimlə bərpa edin.